Hər kəsə salam. Mənim dostlar, qızdırmam var. Gecə yatanda qızdırmam var. Qızdırmam olduğu üçün mən sistem qoşublar. Çox pis haldayam. Yəni bacım da çox pis haldadır. Üçümüz pis haldayıq. Xəstəlik bizə soyuqluqdan yaraşır. Mən bacım xəstə idi. Yanında çoxlu durdum. Çoxlu da xəstələndim. Siz xəstə olan uşaqlara çox yaxın getməyin. Bəlkə siz də xəstələnə bilərsiniz. Biz qonaqlığa getmişdik. Orada qaçıram, həm bacım yanında dururam. Həm də ki, neçə dəfə anam kofta dəyişib. Çox tərləmişəm, yəni çox pis xəstədir. Xəstə uşaqlara çox yaxın getməyin. Siz də xəstələnərsiniz. Mən kimi qolunuza pisdən vurarlar. Allah uzaq eləsin xəstələrdən sizi. Təzə videolar inşallah sağalaq. Vlog çəkəcəyik sizə, narahat olmayın. Siz amma bu xəstəlik keçəndə bu xəstəlik sizə bu vlog çəkəcəyik. Hər kəsə sağ olun. Sağ olun. Xəstə uşaqlara yaxın durmayın. Yenə də sizə deyirəm. Özünüzə yaxşı baxın.